Hər vaxtınız xeyir olsun, əziz qonaqlar, mehriban dostlar. Qismət Şadlıq Sarayında sizləri xoş gördük. Mən Səbihü bəyin atası Çingiz müəllimin adından, anası Sənubar ananın adından, Nərminə xanımın atası Fəyyat müəllimin adından, Pərvanə ananın adından hər birinizi salamlayır, sizlərə xoş gəldin deyirik. Bugün sizlərin və bizlərin şahidliyi ilə Səbuhu bəylə Nərminə xanımın toy şənliyidir. Məhəbbət üstündə qurulub dünya, qışda da gül açar toy məclisində. Oğul, qız arzular bəyə gəlinə, analar, bacılar toy məclisində. Coşar müğənninin eşqi avazı, süzər el obanın gəlini, qızı, cavanlar oğrunuza baxıb tamarzı, şıdırğı əl çalar toy məclisində. Toy əksik olmasın eldən, obadan, o bizə tövfədir eldən, obadan, mənim sözlərim də uçub yuvadan, göylərə ucalar toy məclisində. Tanrı sizləri həmişə toylu, düğünlü günlərdə görüşdürsün, qədəmləriniz belə gözəl məclislər açsın. Ürəyimdə mənim bir arzum var, ürəyimdə mənim bir arzum var, cavanlar xətadan uzaq olaydı, güleydi bunların həyat üzünə, könüllər təmiz üzü yağınə. Keçəydi günləri gülüşlə sazla, keçəydi ey günləri gülüşlə sazla, nəğmə deyə gülə gözəl avazla, gələydi gözəllər işvəylə nazla, könüllər təmiz üzü yağlıydı. Analar bürünsün şala qumaşa, ay analar bürünsün şala qumaşa, oğul qız böyüdüb yetirsin başa, azad vətənimiz min illər yaşa, hər cuşəndə sənin bir bağ olaydı. Hacı xoşum gəlməz mənim əzəldən, hacı ay xoşum gəlməz mənim əzəldən, mənasız şeirdən, duzsuz qəzəldən, mənlə danış müqamatdan qəzəldən, ariflər yatmayıb oyağını, əzinəm minayə dəyər, qaşların minayə dəyər, il var bücünə dəyməz, belə güney dostlar minayə dəyər, əzinəm aydın olsun, gün doxsun aydın olsun, gəlin hamı zürəkdən deyək, deyək mübarək olsun, upay mübarək olsun, bəyimizin gələn yolu kül olsun, çiçək olsun, deyək mübarək olsun, upay mübarək olsun, bəyimizin gələn yolu kül olsun, çiçək olsun. Deryadan keçdim gəldim, suyunla içdim gəldim, gözəllərin içində tək səni səsdim gəldim. Deryadan keçdim gəldim, suyunla içdim gəldim, gözəllərin içində tək səni səsdim gəldim. Deyək mübarək olsun, upay mübarək olsun, bəyimizin gələn yolu kül olsun, çiçək olsun. Deyək mübarək olsun, upay mübarək olsun, gəldimizin gələn yolu kül olsun, çiçək olsun.
dolanatay, salma beni çöllere divanatay. Ay dolanım başını pervanatay, salma beni çöllere divanatay. Çekerim ağzını yanım, ne kadar naz eylesin. Çekerim ağzını yanım, ne kadar naz eylesin. Kurban olam nazına, nazına, nazına. Seni yama sevdim. Kurban olam nazına, nazına, nazına. Seni yama sevdim. Sevmişem o sözcü ama gülleri. Üç defa ben seni görürlerim. Sevmişem o sözcü ama gülleri. Gele geldi yüz yüzem öldüm ay Allah. Allah kurban misem öldüm ay Allah. Gele geldi yüz yüzem öldüm ay Allah. Allah kurban misem öldüm ay Allah. Gele geldi yüz yüze, gözüm sataştı yüze. Ahzımı saldın düze, öldüm ay Allah. Yandım ay Allah, hey hey öldüm ay Allah. Güzel, telini dar güzel. Ben aşık yare güzel, telini dar güzel. Çalım kurban eylerim, seni kimi yare güzel. Çalım kurban eylerim, seni kimi yare güzel. Valla sen şemsen, ne güzel bezemsen. Yine tovuz kimsen, ne geçey bezemsen. Valla sen süsemsen, ne güzel bezemsen. Yine tovuz kimsen, ha ne geçey bezemsen. Sal gözlüğümle sal yazım üstüne. Bahar günlerinden taze kendimi. Güllü yaylakların meyve barları. Güllü yaylakların meyve barları. Her şeyden azizdi bize kendim. Her şeyden azizdi bize kendim. Kendimiz kendimiz kendim. Kendimiz kendimiz kendim. Ne güzeldir ne de şeydir kendimi. Güzeli bir atalar bir analar. Eşkimizin ilk ezeli bir atalar bir analar. Evlarını seve seve arzu eyler görsün neve. Bereket de her bir eve bir atalar bir analar. Güzel arzu hoşçağımız yol gösteren mayağımız. Çetin günde dayağımız bir atalar bir analar. Bugün elbette ki bu gençlerin valideynlerinin sevincinin haddi hüdü yoktu. Çünkü onlar bu günü çoktan gözlüyorlar. Zahmet olmasa Çingiz Mellim, Senubar Ana, Hayat Mellim, Fervana Ana buyursunlar. Bu gün benim için en aziz gündür. Oğlum Sabuhi'nin xeyir işidir.
Allah Teala'dan onlara can sağlığı, uzun ömür zalır diyorum. Allah Teala'dan size hoşbəxtlik arzuluyorum. Arzum odur ki, mehriban olasınız. Ne deyim, can sağlığı, uzun ömür, hoşbəxtlik arzuluyorum. Bütün qonaqlara da deyirəm ki, hoş gelmişsiniz. Gələn qədəmləriniz mübarək olsun. Bugün benim için en aziz adamlar burada iştirak edir. Onları bir daha salamlayıram. Yaxşı yeyin için istirahat edin. Ben de Çingiz müəllim kimi bütün qonaqlarımızı salamlayıram. Hoş gelmişsiniz deyirəm. Bəylə gəlimizə də xoşbəxt olsun deyirəm. Yarayanlardan olsunlar. Nə bilim, xoşbəxt olsunlar. Buyurun. Xoşbəxt olsunlar. Hər ikisinə, həm Səbuhiyyə, Əminiyyə. Xoşbəxt günlər, uzun ömür, bol-bol ruzi arzuluyuram. Arzu edirəm ki, onlar bir-birinə can deyib can eşitsinlər. Heç vaxt bir-birindən inciməsinlər. İncisələrdə suyla yusunlar geçsin. Bu qədər. Məclisimizin başlanğıcında mən qeyd etdim ki, mənim həmkarım, sənəçi dostum Mirqiyaslı məclisimizdədir. Mən məmnuniyyətlə onu dəvət edirəm. Buyursun. Öz istəyi və arzularının təbriklərini bildirmək üçün. Əzizinə bir gələk, bir danışaq, bir gülək. Mirqiyaslı qardaşım ürəyindən keçənləri desin, biz də onu dinləyək. Buyurun. Təşəkkür edirəm, çox sağ olun, var olun. Əziz xanımlar, hörmətli bəylər, hamılıqcan sizləri Qismət Şadlıq Sarayında xoş gördük. Mən öz adımdan, həmkarım adından, musiqiçilərimiz adından sizlərə bu ağırlı, acılı dünyada aram aram can sağlığı, uzun ömür arzuluyorum. Görürsünüz mü, bahar gelişiyle, hoş tərəvvətiyle elimize ovqat getirir, şənlik getirir, toy düğün getirir. Bu günleri, bu güzel şənlik, bu toy düğün Səbuhu bəyə, Nərminə xanıma qismət olub. Səbuhu bəy, ömrünüzün yolları barlı meyveli olsun, güllü çiçəkli olsun. Bir yastıqda qocalın, qoşa qarıyın, oğullu qızlı olun deyirəm. Sizlərə sevinç, səadət, məhəbbət, düz ilqar arzuluyuram. Çalışın ki bir-birinizdən səmimi olasınız, qədrinizi biləsiniz. Həyatın arzu istəyi ömür dayağıdır, ömür yoldaşı. Hər evin sevinci, vuran ürəyi
nurlu çırağıdır ömür yoldaşı. İnsan sınanır darda, çətində, doğma torpağında bir də məhəbbətində, hər kəsin əhdiyi öz həyətində. Bəhrəli bardı ömür yoldaşı. Vüsal eşqi ilə kama çatanın, qızıl gül tək qonça butanın, həyat dediyiniz bu gülistanın gözəl növqanıdır ömür yoldaşı. Ömrünüzü səmimi yaşayın. Bugün sevgi sizi çəkmiş başa. Siz nə gözəl yaraşırsınız qoşa. Siz ey bu toyun gözəlləri, siz layıqsız gür alqışa. Sizin alqışlarına bir gözəl bəy gəlinimizi alqışlayırıq. Əl çalan əlləriniz var olsun deyirəm. Bəli, bəyək mənim həmkar yoldaşım da qeyd elədi. Mən Səbuhu bəyin kirvəsiyəm. Bundan irəli kirvələr at bağışlayardı. İndiki zamanada nə bilim, maşın bağışlayırlar, hədiyələr bağışlayırlar. Mənim burası kasıb olduğum üçün mən bu günləri o gözəl gəlinimizə, o gözəl qızımıza bir üzük hədiyəm var. O üzük parmağından heç vaxt çıxmasın, o üzük parmağını heç vaxt sıxmasın. Əlləriniz bir-birinizə sıx olsun. Qızıl kimi saf, təmiz, gözəl həyat yaşayasınız. İndi isə mən böyük məmniyyətlə bəyimizin əmilərini dəvət eləyirəm bura. Bakir müəllim, Zabil müəllim, Şakir müəllim buyursun. Maması yeganə müəllimə göz aydınlığı verirəm və yezinə bizim hörmətli qardaşımız Əli Həkim buyursun. Ürək sözünü, təbrikini bildirsin. Buyurun əmilər, böyük məmniyyətlə sizləri dəvət eləyirəm. Buyurun, zəhmət olmasa. Mən də bütün deyilən sağlıqlara qoşuluram. Səbuhiyə uzun ömür, can sağlığı, ailə xoşbəxtliyi arzulayıram. Bütün gələn qonaqlara da xoş gəlmişsiniz deyirəm. Bütün qonaqları salamlayıram. Xoş gəliblər. Bəylə gəlinə uzun ömür, can sağlığı, ailə xoşbəxtliyi arzulayıram. Gözəl övladlar böyütmələrini arzulayıram. Nəvəli, nəticəli, kötücəli olsunlar. Valideynlərə göz aydınlığı verirəm. Hər iki tərəfi mehriban ailə olsunlar. Mehriban qohum olsunlar. Təbii ki, bu mehribanlığın da kökü bəylə gəlinin bir-birini yüksək məhəbbətlə sevməsindən, mehriban olmalarından asılıdır. Hamınıza bir daha uzun ömür, can sağlığı, ailə xoşbəxtliyi arzulayıram. Sağ olun. Bütün deyilən arzulara mən də qoşuluram. Allah Teala hər iki gənci xoşbəxt eləsin. Yar yanlardan olsunlar. Çingiz gözün aydın olsun. Gün o gün olsun nəvə toyu görəsən. Sənbər gözün aydın olsun. Gün o gün olsun nəvə toyu görəsən. Allah hər iki gənci xoşbəxt eləsin. Yarayanlardan olsun. Bir-birinin həyatda başa düşənlərdən olsunlar. Uzun ömür can sağlığı. Sabah sükanı həməşə belə saxla bala. Sağ olun, xoşbəxt olsunlar. Çox gözəl. İndi isə bir musiqiçilərimizin qəlbini sevindirsiniz. Allah qəlbinizi sevindirsin. Thank you.
Kimi çok evvariyem güzeldi. Ona göre ki birinci bu toy et yemezdi kıyaslı toydu. İkincisi bu toy benim kollektivimin üzü yani öz balamın balasının toyudu. Bu uşaqlar ile mene neve düşür. Ona göre Sənəbər xanıma, Çingiz kardeşime gözünüz aydın olsun deyirəm. Arzu eləyirəm ki bu balaların qədəmləri uğurlu olsun. Azərbaycan xalqına və xüsusilə Qarabağ cəmatına düşərli olsun. Üstəgəl mən arzu eləyirəm ki Çingiz bəy evlatlarınızın elə xoş gününü görəsiniz ki özünüz də və sizi tanıyanlar bu məclisdə iştirak eləyənlər nə vaxtsa onları görəndə onların öz evlatlarının elinden tutup kinoya, teatra, haza bir bulvara gezmeye giden de desinler ki, bak bu bəxtəvərlərin toyunda biz de iştirak eləmişik. Mən onlara bəxtəvərlik arzulayıram. Özde sözün əsl mənasında bəxtəvərlik. Çox adam bəxtəvərliyi pulda, varda, villada, maşında görür. Yox, ailə səadəti, gözəl ailə səadəti ən gözəl bəxtəvərlikdir. Sağ olun. Sevgilim ben sana can aldırmayım. Bəs ne deyim, ne deyim, bəs ne deyim, ne deyim, ne deyim. Üstünü kalbine derman vermeyim. Bəs ne deyim, ne deyim, ne deyim, bəs ne deyim, ne deyim, ne deyim. Yox benim başka güzellerde gözüm. Sanı darına ben neyse düzüm. Benim başka güzellerde gözüm. Sana kurban olayım ben. Yok benim başka güzellerde gözüm. Senin izanına ben neyse düzüm. Sana kurban bu Süleyman dibe. Bəs ne deyim ne deyim ne deyim. Gülüşüne koşulmuşam, gülüşüne koşulmuşam, koşulmuşam. Ne bir güçse ne bir kemer, ömrü günü hoş olmuşam, ömrü günü hoş olmuşam, ömrü günü hoş olmuşam, hoş olmuşam. Çölüm gəmmi neyler, dilimden mənə söyler, təki mənə bir zəkəlməsi biləmdi. Çölüm gəmmi neyler, dilimden mənə söyler, təki mənə bir zəkəlməsi biləmdi. Dudu gelbimi bağışlar yine sevgir. Aşlar dünyanı bağışlar mene sevgir. Ayrılık yaman çekir, yakır beni yeşekir. Gel ruhumu şancır. Çölüm gelbimi neyler, dilimden mene söyler. Teki mene bir zekelmesi bilem. Çölüm gelbimi neyler, dilimden mene söyler. Teki mene bir zekelmesi bilem. Vurulmuşam, o yüzden vurulmuşam, vurulmuşam.
eşkinle yollanmışam, eşkinle yollanmışam, eşkinle yollanmışam, yollanmışam. Çölüm kalbimi deyler, dilimden bana söyler, peki bana bir dize çelmesini bilem. Çölüm kalbimi deyler, dilimden bana söyler, peki bana bir dize çelmesini bilem. Həm elimizin, obamızın ziyalıları bu günləri bu möhtəşəm ziyafətdə iştirak edirlər. Həm qohumlar, həm yaxın dostlar. Yasən, Kamil Həkim, Əkbər, Arif Həkim, hamınız xoş gəlibsiniz, səfa gəlibsiniz. Mən aynı bəri Çingiz müəllimlə sizləri yaxın dostlar bilmişəm. Ədəbi sözlər tanrısı, böyük filosof Nizami Gəncəviyə deyirlər, həyatda kimə çox qiymət verirsən. Dedi, ata qayğımdır, oğul dayağım, yaxın dost hər ikisi. Doğrudan da dostlar həmişə hikmətli olub, izzətli olub. Bir günlük, beş günlük deyil ülfətim. Mən ömür dostuyam, mən il dostuyam. İlqarda möhkəməm, peymanda təmiz, həm ürək dostuyam, həm dil dostuyam. Zaman da sınasın, il də sınasın, vətən də sınasın. El də sınasın, eşkimə baş əyən gül də sınasın, əsl dostlarımın əsl dostuyam. Ay dostlar, eşidin bu hikməti sizdə. Dostluq bir ürək iki bədəndə, belə tapşırıb babam köçəndə. Nəvə, nəticə, nəsl dostuyam. Eşk olsun bütün dostlara, əsl dostlarımın əsl dostuyam. Çingiz müəllim, özünüz də buyur bura. Və sizlə bir masa arxasında əyləşən o dəyərli dostların hamısını, Akif, hamınızı dəvət edirəm, Cahit müəllim. Hamınız buyurun, əvəz. Tallifinizi dəvət edirəm, buyurun. Ürək sözlərinizi bu günləri qəlb oxşayan, könül açan nağmələrlə, bir gözəl rəqslərinizi də, nə bilim, zəxəzlərinizi böyük məmniyyətlə qəbul edirik, buyurun. Hamını salamlayıram. Bu xeyir işə, Allah xeyir versin deyirəm. Bütün Çingizin dostları adından. Çingiz yaxşı kişinin oğludur və öz dostları arasında hörmətli bir oğlandır. Bu gün artıq hörmətli bir kişidir. Onun balasına xoşbəxtlik arzulayırıq. Və Çingizin bu xoş günündə onun bu toy məclisini şənləndirmək üçün biz hamımız bura yığışmışıq. Bütün dostlar adından, öz adımızdan Çingiz'i təbrik edirəm, onun oğlunu təbrik edirəm, ona xoşbəxtlik, ailə səadəti, xoş günlər. Nətər dərlər, 7 oğul bir qız istərəm söhbətidir. Allah xoşbəxt eləsin, Allah oğullu qız eləsin, Allah onları nümunəvi bir ailə eləsin ki, bugün burada iştirak edənlərin hamısı o ailənin xoşbəxtliyinə baxıb, fəxr eləsin, sevinsin. Susun, yazın. Həkim, buyurun. Çox sağ olun. Mən hamınızı salamlayıram. Hamınıza dünyanın ən böyük varlığı olan can sağlığı arzulayıram. Bəyimizə, gəlinimizə bol bol sevgi, məhəbbət arzulayıram. Onların sevgisi, məhəbbəsi tükənməsin. Can sağlığı arzulayıram. Çingiz, gözü qaydın, qardaş. Biz həm dostluq, həm qohumuq, həm sinif yoldaşıyıq, həm əzizi, həm can ciyəri. Büyünləri sənin oğluyun ən yüksək məclisdə oturan kürsüdə oturubdur. Onun bəylik kürsüsü mübarək olsun. Allah onları xoşbəxt eləsin, yarayanlardan eləsin. Gələl bu vaxtı səni baba görək. Allah mübarək eləsin. Mam oğlu oruca söz verirəm. Dağlı, gözün aydın. Yəni, bugünkü bizim üçün gün xoş gündür. Yəni, bütün həmi kənd cəmatını burada görürük. Allah sənə o gözəl balanı xoşbəxt eləsin, oğullu qız eləsin. Sağ ol. Mamedov, həməşə arzuladığımız gündür, o gün gəlib çatıb. Mən arzu eləm, sənin balanım xoşbəxt olsun, qoşa qarsınlar, həməşə şux firavan olsunlar. Sağ ol. Mamedov, Allah çox xeyir versin. Yarayanlardan olsun, onlara ən böyük xoşbəxtçiliyi arz edirəm, xoşbəxt olsunlar. Amelo, təbrik edirəm, xoşbəxt olsunlar, can sağlığı arz edirəm. Haydi, mən də qoşulub bütün təbriklərə sənin balanı təbrik edirəm. Allah xoşbəxt eləsin, xoşbəxt olsun, qoşa qalsınlar.
Qarabağa ait güzel mahnılar. Könlüm intizarda değil, kalbim ahuzarda değil, cennet uzaklarda değil, cennet uzaklarda değil. Ağdamı torbağındanım, Qarabağ torbağından, Ağdamı torbağındanım, Qarabağ torbağından. Uçmasın ağlamlara, şeydir kendimi. (Gülüyor)
qardaşlarımız Məzahir Daşqından istəyiblər bu günləri. Daşqın doğrudan da bizim Azərbaycan Respublikasında dəyanətli özünə məxsus kişilik olub. Məzahir Daşqın deyir ki, eşidin sözümü, arif olanlar, nahaqdan böhtanlar deyənlər də var. Kəlməsini danışa bilməyib, hər yerdə özünü öyənlər də var. Ölkə gəzməyib, görməyən qürbəti, olmaz səxavəti həm də dəyanəti, fəqirə, yetimə, etmə sürməti, nahaqdan böhtanlar deyənlər də var. Həvəsin var sənətində, min hikmət duası hər nəfəsində, halal mallı qoyub öz xanəsində, haramın qapısını deyənlər də var. Allah rəhmət eləsin ona, yeri ver işləyəsin. Cəmalə qəhrində yəl çərxi fələydə Cəmalə qəhrində yəl çərxi fələydə Mən yaradan şikayətim var Zalim fələk ülkü sənin əlində Zalim fələk ülkü sənin əlində Amşah mərdan aşşan yatım Dünya məni sürütləyir sürütmə Dilə tutub dərdlərimi kürütmə Əziz dostum daha məni kürütmə Qoy özümü bir doyunca ağlayım Coşan qəlbim bir də coşub çağlamaz Yaram dərin daha qaysaq bağlamaz Kimsə məni özüm tək ağlamaz Qoy özümü bir doyunca ağlayım Mən Qızıl gültəyək yedi gözək yetirər Qızıl gültəm ya yedi qönçə yetirən Apar ban kərbələdə bitirən Ruzu əzən alələm yetirən Məryəm xatın aşıqan yetim var Mən şairəm halım yoxdur halımca Rahatça baş qoymadım balınca İtənimin, gedənimin dalınca Yola çıxım, yol boyunca ağlayım Qoy özümü, bir doyunca ağlayım Hamışa dıxırım gəzin evində Təhcə mənəm yorum bu qəm əlində Çare daşkının zəril günündə Bir çare daşkının zəril günündə Şəhri Xurasanam şikayətim var Şəhri Xurasanam şikayətim var Şikayətim var Diz taqətdən düşür Gözüm nurdan Gələndə başına bilərsən bir gün Dönmüşəm payızın səhər yerinə Gəlmirəm heç kəsin xoşuna bu gün Qamət əyilməyəydi, bel bükülməyəydi Saqqal ağarmayaydı, diz tükülməyəydi Saralıb gözlərimdən yaş süzülməyəydi Çıxaram qoşqarın başına bu gün Şair gəzdiyim bahçabağ olaydı Qışda aran, yayda dağ olaydı
atam elçi gedəydi, anam sağ olaydı. Valla, qaydaram 16 yaşıma bir gün. Həsrətin yeyin yollarına sənim mən, boynalanan hər an qərib görüm mən. Həsrətin yollarına sənim mən, boynalanan hər an qərib görüm mən. Baxarım yollara, yol uzunu bir qısa, səni yarayıb tapar, tapmayıb atarsan. Duman bağlan gözlərim, qəmərim can qəmərim. Duman bağlan gözlərim, qəmərim can qəmərim. Qəmərim can qəmərim, sənə qurban qəmərim. Qəmərim can qəmərim, sənə qurban qəmərim. Sənə qurban qəmərim. Məni çağırın olsun. Səndən ayrıla bilmirəm, güldən ayrıla bilmirəm. Səndən ayrıla bilmirəm, güldən ayrıla bilmirəm. Ayna baxışsan yetim yetim, baxışsan yetim yetim. Ayağında ölüm bitim. Ay gecikmiş şehrim, senden ayrıla bilmirəm, güldən ayrıla bilmirəm. Senden ayrıla bilmirəm, güldən ayrıla bilmirəm. Gülə almazanım, aldın əlimdən dinimi bana. Diqası baxıb gülə belə canımı, o da yaxma belə. Diqası baxıb gülə belə canımı, o da yaxma belə. Ay əsrəndə ateşdi gözümdə yaş, əlimdə qələmdi yanıq kərəmi. Alın yandırıb külə döndərən ahumdur, qələmdi yanıq kərəmi. Çal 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 çal
seni canım başlayır. Etibatı sağlı biraz soruşmayır. Nerede içim nazlını canım karışmayır. Etibatı sağlı biraz soruşmayır. Çok sağ olun, teşekkür ederiz. Yine söz vereceğim.